Qubada ənənəvi səməni atma mərasimi keçirilib. Hər il bayramdan 13 gün sonra aprelin ikisi Qubada səməni atma mərasimi baş tutur. Bayramda evdə düzəldilmiş səməni axar suya atılır. Səməni atdı mərasimi Qubada uzun illərdən bəri yaşadılan adətlərdəndir. Hər il aprel ayının ikisində Qudyalçayın üzərinə gələn yerli sakinlər arzu edərək bayramda yetişdirdikləri səmənini çaya atırlar. Günorta saatlarından sonra rayonun qız gəlinləri, uşaqlar və yaşlı qadınlar Qudyalçaya gələrək bu adətin şərtlərini icra edirlər. Niyyət və arzular isə müxtəlif olur. Növbəti illədək arzusu çin olanlar isə xonça düzəldib yenidən su başına gəlirlər və su üstündə şirniyyat paylayırlar. Uzun illərdir bu adət həmişə olub, səməni atmaq olub. İndiyəcən var bu adət. Hərə öz niyyətini eləyib, öz səmənisini atır. Niyyətinə də çatan olur, getirin xonça paylayan da olur. İndi adəti də, ancaq mən həmişə Qubada görmüşəm bu adəti. Birinci dəfə də mən Qubada görmüşəm bu adəti. Dədə babadan qalan adət ənənədir. Hər kəs öz arzusunu gəlir, yerinə yetirir, atır, yerinə yetirir. Yerini keçən, qəbul olunanlar da var. İndi hamısını bir-bir demək olmaz ki, qəbul olundum ora. Allah hamısının arzu diləyini yerinə yetirsin. Uşaqlarımız üçün elə diləyi dua eləyirik. Atırıq ki, əhd eləyirik ki, axır suvayı varsa evlənsin, Allah ruzularını versin deyib belə səmənlə atırıq. Sonra görürük ki, əhdimiz yerinə yetirildi. Getirirük konfetdən zaddan paylayırıq burada. Bu mərasim yaşlını da, cavanı da, uşağı da özündə birləşdirməklə hamını xoş niyyətlər uğrunda yaşamağa çağırır. Novruzun, yeni ilin nəs günündən qurtulmaq inancı insanlarda torpağı əkib becərmək, bol ruzu əldə etmək həvəsi yaradır.